Urmiya şəhərində, ay, səfirsiz də eşitməksiniz bunu. Bilməyiz yaxşıdır. Urmiya şəhərində bir xəstəxana var. Ruhi xəstələr orada olurlar. Oranın duvarı bir cürdür ki, alçaqdır, dəmirlər vırıblar. Baxır xəstələr bəzən küçəyə. Mən görmüşəm, bir küçədir, yanında da bağ var. Bəzən xəstələr oradan baxırlar. Çıxa bilmirlər, amma baxırlar orada. Bir nəfər deyir, axşam azana az qalır, mən keçirəm oradan. Təcər çıxdı, məndən qabaq getdi. Maşın dayandı. Düşdüm, getdim, təcəri götürdüm, gətirdim, amma şuruplar yoxdur. Töküldü də itdi. Oturdum, fikirləşirəm ki, indi neynim mən, necə gedəcəyəm? Fikirləşirəm ki, mən neynim, kimi görüm, kimə zəng eləyim. Çoxdancı sözdür, bir 26-27 ilin söz. Onda da belə telefonlar zatlar yox idi. Tez zəng eləyəsən filan kəsə, cibində hərənin telefonu ola, o yox idi onda. Deyir, bir nəfər də oradan baxır, o həyətdən. O dəlilərin biri oradan baxır. Deyir, mənə dedi ki, qardaş, dedim, bəli. Dedi, bən nə üçün oturubsan? Dedim, bən neynim? Görmürsən, təcər düşdü, şuruplar da itdi. Dedi, yaxşı, o birisi təcərlərin hərəsindən bir şurup borca. Onların hərəsinin 4 dənə varıdır. Hərəsindən bir dənə borc al. Bunun da olsun 3 dənə, onların da. Bağla. Şəhər buradır. Gir şəhərə 4 dənə al, hərəsinə bir dənə sal. Deyə dedim, qardaş, sən kimsən? Dedim, mən dəli. Dedim, sən dəlisən, bunu bilirsən. Bəs mən nəyəm? Dedi, sən bambılı. Deyə dedim, yaxşı, onda dəli ilə bambılının fərqi nədir bə? Dedi, dəli odur ki, ümid var, bir gün düzələcək. Amma bambılıya ümid yoxdur.